Qardaş, bax, Elçin Ağmalının Şarlıq Sarayıdır. Bizi 4 ay, 5 ay bundan qabaq gətirib işlədir. Pulumuzu verib 5800-ə iş danışmışıq, bizə verib 2400, 4 nəfərə. Qalan pulumuz qalıb, gördüyümüz işin pulunu istəmirik. 900 manatını çıxdım ona, hesablamışam. 2400 manat pulu verməlidir. 6-7 aydır bu adam pulu verə bilmir. Yəni vermirəm, nə deyir? Hangi sözündən bu çıxır? 4 nəfər zülüm çəkmişik. Hamının krediti var, dolanışı var, uşağı var. Bugün sabah, sonra deyir iş gördürəcəm, onu da verəcəm, o da alınmadı. Materialını da vermədi. İndi vəziyyətimiz burada köməklə material götürmüşük, 700 manatlıq. Deri ged material görmüş, indi material yükləyir bizə ki, materialın da pulunu siz verir. Bu hansı qanunda yazır? Baş yerdə verməliyik. Elçin Ağamanın bütün pulumuzu versin. İşi gördürən sənsin, gəl. İşi gözləndə Elçin Ağamanın gəlib burada üzvlər tanışmışıq. Gördüyümüz işlərin videosu var. İşləyə video çəkmişik. Bunların hamısını Gördüyümüz için pul istiyor. Artık pul istemiyorum. Pul verin burada. Benim bütün kəs cəmaat da bilir ki, burada kim işləyir. Hamı da bilir ki, nə edəcək. Tövbə gündüzü işə gedirəm, gecə gəlib mən burada maliyyə işləməyim, nə var ki, kreditimi verim, borclarımı verim, kassamı yola verim. O şey diyor axı. Gecə saat 3-ə 4-ə kimi işləmişik, and olsun olar. Bütün Elə vaxt o bir düz səhər. Ətrafdakı bu sexlər hamısı Allah şahiddir. Saat neçəyə kimi işləmişik. Başqa iş düşürdük, götürmürdük ki, padvalt eləməyək də, toy eləyəcək. Yaxşı deyir, cəmaat gələcək. Hətta bunun üstündən sən bizə toy eləyib, pula deyirsə, deyir, mən sənə verəcək pulum yoxdur. Elçin Ağamalı deyir. Kömək. Xahiş edirəm, köməkliyi yox burada.